Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugün sınav imtahanı izahına baxacağım. Sınav keçməmişdən əvvəl qeyd edeyim ki, kanala abunə olub, həmçinin videoları bəyənərək dəstək ola bilərsiniz. Yeni videoların, yeni sınav izahlarının gəlməsi üçün. Deməli, birinci sualdan başlayar. Birinci sual nəzəri sualdır. Aşağıdakilərdən hansı monitorun növləridir deyir. Sualda monitorun 3 növ var. QHT, LCD və plazma. Bu da D variantında göstərdik. Ona görə D variantını qeyd edəcəm. İkinci sual. İkinci sual Python-dan bağlı sualdır. Şərt operatorundan verilib. Bunun üçün ilk öncə birinci şərtə diqqət eləməliyik. Bu şərtdə A-nın əvəzində 1, B-nin əvəzində 0 verib, 1-0 qeyd eləsək. O halda buranın nəticəsi olacaq 0, çünki 1 ilə 0-ın əndi 0 verir bizə. 1 ilə 0-ın oru isə 1 verir. Şərtə baxırıq, 1-0-a bərabərdirmi? Xeyr, bərabər deyil. Deməli, bu şərt ödənmir, ona görə print A çap olunmaz. İndi ikinci şərtə baxırıq. Elif verib burada. Elif şərti ilə verilən olanda o halda nəyə diqqət edirik? Birinci baxaq, A, OR, B verilib. Burada A'nın əvəzində 1, B'nin əvəzində 0'dır. 1 ilə 0, 1 verəcək bizə. Və hamının böyük səhiyyətini səhv yazdığı suallardan biridir bu. Səhv elədiyimiz yer nədir? Burada A, OR, bu bərabərlik bu şəkildə verilsəydi mötərizənin daxilində, o halda nəticəsinin bərabər olub-olmadığını yoxlayardıq. Amma bizə bunun buna bərabər edir. Sonra OR və bu buna OR funksiyası bu nəticə ilə, bu bərabərliklə bunu müqayisə edəcək. 1 isə yerə 2-ni müqayisə edəcək. A-nın əvəzinə 1 versək, 1-in üstünə 1 gələndə edir 2. 1-2-yə bərabər olmaz. Deməli, bu hissə false olacaq. Yəni, bizdə false OR 1 isə yerə 2-ni yoxlayacaq. Və bir qayda şəklində yadımız, B-nin əvəzində 0 verib, 0-ın üstünə 2 gəlsək, eləyir 2. Yəni, bura bizdə 2-dir. Və məntiqi kəmiyyətlə ədədi OR məntiqi funksiyası ilə müqayisə etdikdə, ədədləri vahid olaraq qəbul edir, yəni true kimi qəbul edir, 0-dan fərqli olan ədədləri təbii ki, 0-ı isə false kimi qəbul edir. Ona görə, burada 2 verdiyinə görə bunu true kimi qəbul edəcək proqram. True ilə false-un oru da bizə nə verir? True verir. Yəni, nəticə doğrudur. Şərt ödənir. Şərt ödənirsə, o halda print B çap olunur. B-nin çap olunmasından B-ni çap edirik burada. B çap olunursa, deməli, digərlərinə nə edirik? Baxmırıq sadəcə olaraq. Yəni, bu hissələr ehtiyac qalmayacaq. Şərt ödəndi və salam. Proqram yerinə yetiriləcək, çıxış veriləcək. Ona görə düzgün cavab olacaq B variantı. Qeyd edirik. Ən sonuncuda nəticəmizə baxarıq. İş masasında alt öftərd funksiyası kombinasiyanın funksiyası nədən ibarətdir? Açmaq istəyirəm alt öftərd pəncərəsini. Bax, iş masasında alt öftərd düymələrini vursa adi halda alt öftərd pəncərəni bağlayır. İş masasında alt öftör vurduqda belə bir pəncərə qarşımıza çıxır. Bu da proqramı söndürmək üçün, yaxud sistemdən çıxış vermək üçün, mülgüləmə rejimini keçmək üçün və s. Belə bir pəncərə, dialog pəncərəsi aktivləşir. Keçək növbəti sola. Onda burada düzgün cavab olacaq A variantı. Dördüncü sual Python-dan bağlı sualdır. Dördüncü suala diqqətlə baxsaq, x-ın əvəzində bizdə 5 verib, y-ın əvəzində 3 verib. X böyükdür, y şərtini yoxlayırıq. X, y-dan böyükdür. Bəli, böyükdür. Deməli, el salına baxmayacaq. Ümumiyyətlə, bu hissə olmayacaq. İndi baxaq. For i in range 1-dən 6-ya qədər 2 addımı ilə. Deməli, n-in qiymətləri olacaq 1, 3 və 5.
İndi n'in bir qiymətini yerinə yazsaq, x-in başlanğıc qiyməti 5 verib. 5 üstə gəlinsin. 5 vurulsun 1. Yəni o da eləyir 5. Cavab olur 10. Birinci addımda. Birinci addımı hesablayırıq. İndi y-i hesablayaq. Y bərabərdir. Y üstə gələk. Yəni 3 üstə gələk. N. N'in qiyməti 1'dir. Üstə gələk x-in qiyməti. X-in qiyməti də 10'dur. Çünki burada artıq 10 tapmışıq. Eləyəcək y-in qiyməti 14. Və burada verir x çıxılsın y. X-in son qiyməti olacaq. 10'dan 14'ü çıxacaq. Olacaq mənfi 4. Bu birinci hal üçün hesabladıq. İndi n'in 3 qiyməti üçün hesablayaq. Deməli olacaq mənfi 4. Çünki x-in son qiyməti mənfi 4 olub. Mənfi 4. Üzərinə gələk. X-in qiyməti bizdə mənfi 4'dür. Mənfi 4'ü vururam. 3 eləyir. Mənfi 12. Bu da bərabər olacaq. Mənfi 16'ya. Y-in qiymətini hesablayaq burada. 14. Çünki Y-in son qiyməti 14 idi. Üstə gəlinsin 3. Çıx 16. Daha doğrusu üstə gələk mənfi 16'dır. Birbaşa çıx 16 kimi yazın. Olur. Bu da eləyəcək Y-in qiyməti 1. Və X-in qiymətini hesablayırıq. X-in qiyməti X çıxılsın Y olacaq. X-imiz mənfi 16'dır. Mənfi 16'dan birini çıxanda eləyir. Mənfi 17. İndi növbəti bir qiyməti hesablayaq. Geriyə qayıdacaq. Geri qayıtsaq, Y-in qiyməti bir daha geri qayıdacaq. İndi N-in qiyməti 5'dir. Mənfi 16. Üstə gəlinsin. X 16'dır. 16'nı mənfi 5'ə vuranda eləyir. Mənfi 80. Daha doğrusu mənfi 16'nı 5'ə vuranda eləyəcək. Mənfi 80. Bu da eləyir. Mənfi 96. Gəlirik. İkinci də Y bərabərdir. Y üstə gələk. Y-in qiyməti 1'dir. Üstə gəlinsin 5. Çıxılsın 90. 6. Bu da eləyir bizdə mənfi 90. Deməli, bu hissədə Y-in qiyməti oldu mənfi 90. Y bərabər oldu mənfi 90'a. İndi 3-cü addımı hesablasaq, X çıxılsın Y hesablayırıq. X bərabərdir. X-in son qiyməti mənfi 96'dır. Mənfi 96. Çıxılsın. Mənfi 90. Burada mənfi ilə mənfi müsbət eləyəcək. Üstə gələk 90 olacaq. Böyüyündən kiçiyin çıxıb, böyüyünün işarəsini yazırıq. Ona görə cavab olur mənfi 6. Düzgün cavab olacaq mənfi 6. Düzgün cavab B variantı. 5-ci sual deyir ki, Yunan əlifbasının hərflərinin və klaviaturada olmayan simvolların mətnə daxil edilməsi üçün hansı əmrlər ardıcıllığı yerinə yetirilir? Bunun üçün insertdən simvols bölməsi, oradan da simvol əmri seçilməlidir. Yəni, düzgün cavab olacaq Y variantı. 5-ci sual. Buradan insertdən daxil olduq simvol bölməsinə. Oradan da simvol əmrini seçirik. Burada klaviaturada olmayan simvollar aktivləşir. Baxın, gördüyünüz bu simvollar klaviaturada yoxdur bu simvollar. Aktivləşir və əlavə etmək olur. Sonra 6-cı sual. Hər hansı ölkədə avtomobillərin hər birinin qeydiyyat nömrəsi 8 simvoldan ibarətdir. Buna əsasən 50 avtomobil nömrəsi kompüterin yaddaşında nə qədər yer tutar? ICD istəyir. Bunun üçün sual sarı sualdır. 8 simvoldur hər nömrə. 50 dənə nömrədir. Ondan bütün
Nömrələrdəki bütün simvolların sayı 8 vurulsun 50 olacaq. Yəni, ümumilikdə bu qədər simvol var. İndi bu qədər simvolu yadda saxlamaq üçün hər simvolun da 1 byte olduğuna görə sadəcə 1-ə vururam. O da eləyir 400 byte. 400 byte cavabı da C variantında var. Yedinci sual yenə Python'dan bağlı bir sualdır. Verilmiş fragmentə əsasən hansı nəticə çap ediləcək? Bir dənə lambda funksiyası verilib. Adına median demişik və A, B, C dəyişənləri bu şərti ödəyir. 2-də 1 vurulsun. Modulda 2 vurulsun. A kvadrat üstə gələk. B kvadrat çıx. C kvadrat. Yəni, əslində belədir də. Bizə bu riyazi dilinə yadası olsa 2-də 1 kökün altında 2 vurulsun. A-nın kvadratı. Üstə gəlinsin B-nin kvadratı. Çıxılsın C-nin kvadratı. Sadəcə bunu hesablayırıq. Yəni, riyazi yolla yadası olsa bu deməkdir o. İndi A'nın yerində 6, B'nin yerində 8, C'nin yerində 10 verilib. Ona görə yazıram 2-də 1. Kökün altında 2 vurulsun. 6-nın kvadratı 36 edir. 36. 8-in kvadratı 64 edir. Yazıram 64. Çıxılsın 10-un kvadratı da 100 edir. Və bərabərdir. 36-nın üstünə 64, 100, 2-yə vuranda 200, 100-ünü çıxsa qalır 100. 100-dən də kök çıxır 10. 10-da olacaq 2-də 1, vur 10. O da bərabər olur nəyə? 5-ə. Düzgün cavab olacaq A variantı. 8-ci sual. Verilənlərin arxivləşdirilməsi, sistemin bərpası, disklərin defragmentasiyası hansı proqramlar qrupuna aiddir? Bunlar xidməti proqramlardır hansı? 9-cu sual. Bu sualla bağlı əvvəlcə üzr istəyirəm. Çünki bir çoxlarınızda hansı ki əvvəldən işləmişdiniz. Onlarda sualın C ilə B variantlarında sürüşmə olmuşdu. Bəziləri C variantı yazmışdı. Bəziləri də ardıcılığa uyub burada olan B variantını qeyd eləmişdi. Mən bu sualı yenidən düzəltdim, yəni düzəliş elədim. Ona görə siz özünüz üçün, ola bilər nəticənizdə fərqlilik yaratsın, amma siz özünüz üçün indi deyəcəyim qaydada, yəni kimlər mənim aldığım cavabı alıblarsa o halda düzgün olacaq. İndi sadəcə olaraq deyir ki, 22 indeksdə x, 35 üstə gələk 35 indeksdə x, bərabərdir 57 indeksdə x, bərabərliyin ödəndiyi ən kiçik əsaslı say sistemində. Adi qayda ilə toplasa 22 ilə 35-in cəmi 57 edir. İndi x-in yerində minimum neçə ola bilər? Əsas məsələ bundan ibarətdir. X-in yerində olan minimal ədədi tapmaq üçün rəqəmlərinə diqqət edirik. Ən böyük rəqəmimiz 7-dir burada. Deməli, x ən az neçə ola bilər? 8 ola bilər. 8-dən az olması mümkün deyil, çünki bu rəqəm 7 rəqəmi olacaq orada. Ona görə, deməli, bu ədəd 8-lik say sistemindədir və kompüterin yaddaşında nə qədər yer tutur deyir. Bilir ki, 8-lik say sistemində hər simvolu yaddaşda 3 bit yer tutur. Ona görə 4 simvolda 4-ü 3-ə vursa 12 bit eləyəcək. Yəni, düzgün cavab olacaq C variantı. Ona görə C variantını qeyd edirik. 10-cu sual. 10-cu sualda deyir ki, if count şərt verir, A3 diapazonunda kiçikdirsə 4-dən maksimum A1 A3 bir də minimum B1 B3 bir şərtə görə əgər buradakı şərt true olarsa belə yazaq da true olarsa bunu götürürük false olarsa bunu götürürük yəni doğru olarsa birincini yalan olarsa ikincini götürəcəyik yeni diqqətlə baxsaq A1 S3 diapazonu qeyd edək. A1, S3 diapazonu gördüyünüz vaxt bu diapazon olacaq. Count əmri saymaqdır. Elementlərin içində rəqəm olan xanaları sayır. 1, 2, 3, 4, 5 dənə içində rəqəm olan xanalar. Deməli, şərt doğru deyil. Ona görə bu düsturu hesablayacaq. Minimum B1, B3.
B1'den B3'e kadar minimum ədədimiz 45 D. Düzgün cevap onda olacak, 45 D variantı. Sonra 11-ci sual. Deyir ki, verilmiş fragmentə əsasən hansı nəticə çatılır? If A büyüktür 1'den, is A beraberdir 1'e. Is beraberlik simvolunu əvəz edir bəzi hallarda, bəzi hallarda eləmir. Ama burada sırf olarak beraberlik halını ifadə edəcək. Yəni, beraberdir deməkdir bu is simvolu. Şərtlər beraber olacaq mənim de ona baxaq. A büyüktürsə B'den, buranın qiyməti false verir. Çünkü beraber büyük deyil. Və A B'ye beraber de deyil, false'dur. İndi şərtə baxırıq. False, false'a beraberdir. Bəli, doğrudur. Çünkü yalan yalana beraber olur. A beraberdir, B üstə gələk 1. B beraberdir, A üstə gələk 2. Bunu hesablayacağız. B'nin qiyməti 7'dir. 7'nin üstünə 1 gəlsə 8. Deməli, A beraber olacaq 8'ə. Çünkü birinci birinciyə beraber olur. İkinci de ikinciyə beraber olur. Onda B ile beraber olacaq. A'nın qiyməti 3 idi. 3. 3'ün üstüne 2 gelse yiyecek 5. A 8, B 5. Düzgün cevap A 8, B 5, C variantında. Düzgün cevap olacak C variantı. Sonra 12. sualda deyir ki, her hansı bir katalogda edukompany.doc faylı yaradılmıştır. Həmin faylı bu katalogda yaradılmış alt kataloga daşıdıqdan sonra faylın tam adı edukompany.c-diski kurs belə bu şəkildə oldu. Yerləşməyə qədər faylın saxlanıldığı kataloqun adı nə idi? Baxın, diqqət eləsək, bu kataloqda yaradılmış alt kataloqa daşımışıq. Elə bil ki, fayl bu qutunun içində idi, sonra bu qutunun içində bir dənə qutu saldıq və həmin faylı onun içinə yerləşdirmişik. Deməli, əvvəlcə bu fayl bu özündən əvvəlki kataloqun içindəyik. Aydındır? Yəni ki, kataloqun içində bir dənə kataloq yaratdıq və bunun içindəki faylı bu kataloqun içinə atdıq. Əvvəlcə bu kataloq olmamışdan əvvəl bu hardaydı? Bu kataloqun içindəydi. Onda bir səviyyə yuxarı baxmamız kifayət eləyəcək. Yəni, bu fayl əvvəlcə bir kataloq əvvəlkində idi. Yəni magistr bir üst səviyyədə idi. Yəni magistr kataloqunun içində idi. İnformatikanın yox. Sadəcə bunu çıxırıq, magistr kataloqunun içində olur. Onda olacaq qovluğu. Qovluğun tam yolu necə idi? Tam yolunu deyirsə, C diski, kurs, sınav, magistr. Düzgün cevap olacaq B variantı. On üçüncü suala baxaq. Aşağıdakı program yerinə yetirildikdən sonra Z dəyişəni hansı qiyməti alacaq? X-ımız 125 verib. Burada gətirib 125-i yerinə yazarız. Yox, olar 130. 130'un üstüne 5 gelse eləyir 135. Daha sonra 135'i 5'e böləcəyik Z'in qiymətini tapmaq üçün. 13'ün içinde 5 2 dəfə, bu da 7 dəfə. Deməli düzgün cavab olacaq 27. Çox sadə alqoritmə bağlı bir sual. 27 olacaq B variantı. Verilənlər bazasında makroslar nə üçündür? Ümumiyyətlə makroslar bütün ofis proqramlarında obyektlərin əmrlərin qrup şəklində avtomatik olaraq yerinə yetirilməsi üçündür. Məsələn, Word-də əslində hamısında Access-dan başqa hamısında makros view tabında ən sondadır. Bax burada. Obyektlərin qrup şəklində icra olunması üçündür. Obyektlərin yox, əmrlərin. Deməli, düzgün cavab olacaq C variantı. 15-ci sual deyir ki, verilmiş fraqmentə əsasən hansı nəticə çap olunar? X'ımız 29 verilib, Y'ımız 7. X'ın Y'a bölünməsindən alınan tam isə 27'ni 7'ye böldükdə alınan tam isə olur 4. Y'da 7'dir. Nə qədər ki 4 7'dən kiçikdir? Yine baxırıq birinci şərt. 4 kiçikdir 7. Şərt doğrudur.
Ümumiyyətlə bunu hesablamaq üçün ən yaxşı yol bu şərti blok sxemin tərkibində, bax, əslində bu deməkdir. Bizim proqram daxilində, bax, burada while dövrünün tərkibində yazdığımız əslində bundan ibarətdir. Bu şəkildədir, yəni. Belə bir alqoritm deyil. Bu hissə yoxdur, bu hissə hədir. İndi şərtimiz də ondan ibarət ki, x, y-a böldükdə alınan tam hissə kiçikdirsə, y-dan, o halda əməliyyatı davam edirik. Və burada da hər dəfəsində x-in qiymətinin üzərinə gəlir x-in y-a bölünməsindən alınan qalığı. X-i tapsaq, x bərabərdir. Birinci halda x 29'du, 29 size gelinsin. X'in y bölünmesinden alınan kalır 21. Demek cevap olacak 30. Qaydırıq geri. 30. 30'u 7'ye böldükte alınan tam hissə 4 edilir. Y da 7 olarak kalıp değişmir. Yani bir de ameliyat tekrar edeceğiz. Növbəti dəfə 30. 30'un 7'ye bölünməsindən alınan qalıq eləyir 2. 30'un üstüne 2 gələcəyik. Olacaq 32. 32'nin 7'ye bölünməsindən alınan tam hissə yenə 4 eləyir. Və 7'dən kiçikdir. Deməli bir də əməliyyatı təkrar eləyəcəyik. Növbəti addımda 32. Üstə gəlinsin. 32 üstə gəlinsin. 32'nin 7'ye bölünməsindən alınan qalıq eləyir 4, eləyir 36 budur. İndi 36 üçün yoxlayırıq. 36'nın 7'ye bölünməsindən alınan qalıq 5 eləyir. Yenə 7'dən kiçikdir. Yəni bizdə o vaxta qədər bu əməliyyat davam edəcək ki, 7'dən böyük cavab alınsın bu tərəfdə. Onun üçün sadəcə olaraq cavab variantlarını yoxlamaq kifayət edəcək. Amma təkcə cavab variantlarını yoxlamaqla bu cavabı almaq olmaz. Məsələn, 50'nin 7'ye bölünməsindən alınan qalıq tam hissə 7 eləyir. Burada da 7 eləyir, burada da 7 eləyir. Biz onun vasitəsilə birbaşa cavabı ala bilmərik. Çünki toplamanın nəticəsinin bu ədədlərin hansı olacağını bilmirik. Ona görə əməliyyatı davam elətdirək. 36, növbəti addımda 36 ödənmədi şərt ona görə. Üstə gələk. Qalıq eləyir 1. Bərabərdir 37. İndi sadəcə olaraq görürük ki, təkrarlanma var. 1, 2, 4. Hər dəfəsində təzə ədədin üstünə bunları gəlirik. 1, 2 və 4-ü gəlirik. 37 üstə gəlinsin. 2. Bərabərdir. 39. Sonra x bərabər olacaq. 39 üstə gəlinsin. Deməli, hər dəfəsində biz 7-7 artırmalıyıq. Çünki 7-yə bölünən ədədləri artırmaq üçün. İlkin verilən ədəd 29 idi. 29-un üstünə 7 gəldi, elədi 36. Ha, bu əməliyyatı davam eləməklə, məsələn, indi 43 alacağıq burada. 42 də yoxlayacağıq. 42 7-yə böləndə alınan tam hissə 6 eləyir. Yenə şərt ödənmir. Bir dəfə də davam eləyəcəyik. X bərabər olur 43 üstə gəlinsin 1 bərabər olacaq 44'e. Sonra x bərabər olacaq 44 üstə gəlinsin 2'ye eləyir 46. Və növbəti dəfədə de x bərabər olacaq 46'nın üstünə 4 gələcəyik. O da olacaq 50. Deməli düzgün cavabımız 50. Bunu qısa yoldan ilk 3 dənəsini elədik. 4-cüdə gördüyü təkrarlanma var. Və o halda nə edəcəyik? 29-dur. Növbəti həddi tapacağıq. Olacaq 36. Bir dənə üstünə 7 gələcəyik. Olacaq 43. Çünki hər dəfəsində 7 gəlinməli 2 üzərinə. Həmin ədədi 7-yə böləndə alınan tam hissə bir vahid arta bilsin. Ona görə baxın 36-nı böləndə 5 dəfə düşür. 43-ü böləndə artıq 6 dəfə düşür. 7-yə bölünməsindən alınan tam hissə. Sonra növbətçi gəlməlidir 50, çünki 7-7 artırırıq. Burada artıq 7 dəfə düşür və şərt ödənmir. Ona görə düzgün cavab olur 50. Məsələn, Y-in yerində 8 olsaydı artıq məsələ dəyişəcəkdir. Tamam fərqli yoldan gedəcəkdik.
Yani kısa yolu, uzun yolu budur. Kısa yoldan da geçmek için Heres'in üzerine 29'un üstüne 7 yarı yarı gedirik. Hansı halda alınan cevaplar, cevaplarda alınan qalıq daha doğrusu. Hey, qalıq yok, tam hissə. 7'den küçük olmayacaksa o halda olacak cevap. Düzgün cevap burada A variantıdır. Sonra 16. sual. 16. sualda dedi ki, fragmente esasen ekranda hansı sahe görsənməyəcək? Ekranda görsənməyəcək sahe sadece olarak burada işare boyulmayan sahədir. Hamısında dikkat edersiniz, işare var. Aslında işare olmayacaksa həmin sahe görünməyəcək ekranda. Burada bakırız ki, bu təvəllüd sahəsidir. Təvəllüd sahəsi cevab olacak. Düzgün cevab olacak. A variantı. Yedinci sualda deyir ki, biometrik vasitələrə aid olmayanı seçin. Biometrik vasitələr birbaşa fiziksel olarak insanla bağlı olan sahələrdir. Parmaq izidir, gözün gizəklik şahsıdır, nitq tanıma xüsusiyyətləridir, üzün təsvirinə tanınmasına. Bunlar hamısı əslində sizin telefonlarınızda var, hamısında. İndi Android telefonlarının hamısı da demək olar ki, var. Ona görə həmçinin gözə görə tanıma, nitqin özelliklerine görə tanıma, bunların hamısından rastlaşırsınız. Parolla tanıma bunların heç birinə aid deyil. Düzgün cevab G variantı. 18. sual deyir ki, abzas diyalog pəncərəsində göstərilən 3 cm ifadəsi nəyi bildirir bu? Soldan qoyulan boşluq səviyyəsini. Bütün abzasların səhifənin sol boşluq səhifəsinin sayəsində 3 cm sağa sürüşdürüldüğünü, yəni və yaxud da 3 cm soldan boşluq qoyulduğunu. Düzgün cevap olacak A variantı. 19. sual sadece olarak nəzəri biliyi bilməyinizi tələb edir. Bir qayda kimi yadınızda saxlayaq. Python proqramlaşdırma dilində çoxluğun tərkibində siyahıları vermək olmaz. Baxın, bu işarələrlə, bu mötərizələrlə verilənlər siyahıdır. Siyahıdır. Yəni, Socrat Python sətirləri olan siyahı çoxluğun tərkibindədir. Çoxluğun tərkibində siyahı ola bilməz. Ona görə birbaşa olaraq type error səhvi verəcək. Çünki bu tip ola bilməz. Düzgün cavab olacaq Y variantı. Sonra 20-ci sual ən çox müzakirə olunan suallardan biri. 20-ci sualda deyir ki, optiki əsaslı say sistemində verilmiş ən böyük 2 rəqəmli ədədin onluq say sistemində qarşılığı hansı variantda düzgün göstərilib? Tutaq ki, bu ədəd x şəklində bir ədəddir. 2 rəqəmli ədəddir 32 əsaslı say sistemində. Bunu onluq say sisteminə çevirmək üçün sadəcə üstünü nömrələmək tələb olunur. Bu da bərabərdir. X vurulsun 32 üstündə 1. Sadəcə onluq say sisteminə keçid qaydasını tətbiq edirəm. Üzərinə gələk x vurulsun 32 üstündə 0. İndi eğer burada 32 veribsə x-in yerində ola biləcək ən böyük qiymət neçədir? 31. Çünki o say sisteminin əsasından həmişə bir vahid kiçik olur ən böyük rəqəm. Və ən böyük çox rəqəmli ədəd deyəndə də, yəni 2 rəqəmli ədəd isə, 3 rəqəmli ədəd isə fərqi yoxdur. Orada olan ən böyük rəqəmi götürürük. Yəni rəqəmin məsəl üçün onluq say sistemində ən böyük 2 rəqəmli ədəd deyəndə nəyi götürürük? 99-u götürürük. Çünki ən böyük rəqəmlərimiz 9-dur, 2 ilə 9-u yazdıq. 8-lik say sistemində desəydik 77 yazardıq. Çünki ən böyük rəqəmlərimiz 7-dir. 16-lıq say sistemində deyəndə FF yazırıq. Niyə? Çünki ən böyük rəqəmimiz F-dir. Qiyməti 15 olan F. Və s. İndi burada da 32 əsaslı say sistemində ən böyük 2 rəqəmli ədəd dediyinə görə qiyməti neçə olmalıdır x-ın? 31. O da sadəcə olaraq 31-i vururam 32-yə. Üstünə gəlirəm. 31-in özünü. Bu da eləyir 1023. Düzgün cavab olur D variantı. 2 gösterilen pəncərənin olması üçün yarlıq ya yarlığın isnad olunduğu obyekt ya silinib ya da ümumiyyətlə yeri dəyişdirdi, başqa yerə köçürdüblər onu. Orada yoxdur. Ona görə qısa yolla bağlı belə bir problem
problemle bağlı diyalog pencəsi aktivləşir. Ona görə düzgün cavab olur A variantı. 22-ci sual monitorun ekranının diagonalı. Diagonalı ölçülər düyümlə. Düzgün cavab olacaq A variantı. 23-cü sual. 23-cü sualda şərt verir. Alt logodan verir fragmenti. B bərabər də 0 verir. İndi şərt buyuruq. Əgər B 0-dan böyük bərabərdirsə, onda birincini icra edirik. Əks halda ikincini. Bir dənə də əks halda deyir üçüncünü. İndi baxırıq diqqətlə. Şərt ödənir. Böyük bərabərdir 0 şərti doğrudur. Çünki 0-0-a bərabər olur. Böyük olmaz, bərabər olar. Təkrarla 6, irəli 50, sağa 90. Bir qayda kimi demişdik ki, alt logoda hansı fiqurun çəkildiyini bilmək üçün dərəcəyə diqqət edirik. Sadəcə edilən adımları icra edirik. Məsəl üçün, birinci dəfə bağı tutaq ki, durub burada, bu nöqtədə durub, 50 irəli, 90 dərəcə 50 irəli getdi. İndi 90 dərəcə sağa dönüb, durub gözləyir. Birinci əmir bitdi. Bağa döndü, sağ tərəfə, üzünü sağa dönüb, çevirdi. İndi yenə 50 irəli getdi, 90 sağa, 90 dərəcə sağa dönür və gözləyir. Növbəti əmri gözləyir. Üçüncü dərəfə gedəndə bir dənə də 50 irəli gedir, yəni 90 dərəcə sağa dönür, gözləyir. Növbəti 50 və 90 dərəcə gedir, sağa dönür. Dörd bucaq alındı. İndi burada təkrarla əmrində 6 verilməsinin heç bir əhəmiyyəti yoxdur. Əsas məsələ 4 və 4-dən böyük olsun. 4-dən kiçik olduğu halda 4 bucaq çəkilməyəcəkdir. Amma bu halda kvadratı çəkdik və 6 dəfə olması böyük problem yaratmır. Yenə də 5-ci dəfə irəli gedəcək, sağa dönəcək, gözləyəcək. 6-cı dəfə irəli gedəcək, sağa dönəcək, gözləyəcək. Yəni bağa duracaq burada, üzü bu tərəfə, üzü aşağı. Amma yenə də kvadrat alınacaq. Yəni burada 100 dəfə də təkrarlı əməliyyatını versəydi, eyni fiqur alınmalıydı. Ona görə cavab olur C variantı. 4 bucaqlı. 24-cü sual. ADSL bağlantıda bağlantı vasitəsilə verilənlərin ötürülmə sürəti 1.024.000 bit saniyədir. Bu bağlantı ilə faylın ötürülməsi 5 saniyə davam etdi. Faylın kilobaytlarla ölçünü təyin edir. Sadəcə olaraq verilən bu ədədi 5-ə vuracaq. Çünki 1 saniyədə bu qədər bit informasiya ötürülə bilirsə, 5 saniyədə nə qədər ötürülər onu tapacaq. Bunu tapmaq üçün də 5-i vuracaq. 24 vurulsun. Bunu da belə yaza bilərik də. 1024 vurulsun 1000 şəklində yazmaq olar. Bunu da kilobaytla deyirsə, bir dəfə 8-ə, bir dəfə də 1024-ə eləmək lazımdır. Bölmək lazımdır. 1024-lə 1024 gedər. Bu eləyir 5000. 1000-i 8-ə bölsək, eləyəcək 125. 125-i də 5-ə vursaq, 620. 500-ün cavab olacaq D variantı. 25-ci sual. İnsanın informasiya mədəniyyətinin əsas göstəricilərinə aid olanları seçin. Birincidə deyir ki, telefondan tutulmuş fərdi kompüterlərə, kompüter şəbəkələrinə dək müxtəlif texniki qurğulardan istifadə etmək vərdişləri. Bu aiddir. 2. İnformasiya emalının müxtəlif üsullarını bilmək. Bu da doğrudur. Kompüterlə, telefonla və s. 3. Proqramlaşdırma dillərini mükəmməl bilmək. Buna ehtiyac yoxdur ki, hamı bilməli deyil, yəni proqramlaşdırma dillərini bilməyə məcbur deyil daha doğrusu. 4. Kompüter qurğu və hissələri barədə məlumatlı olmaq. Bu aid ola bilər, amma onların istehsalını təmin etmək hər bir insana aid deyil. İnsan informasiya mədəniyyətinə aid olan anlayış deyil. 3 ilə 4 aid deyil. İnformasiyanın anlaşıqlı şəkildə təqdimatı və ondan səmərəli istifadə etməyi bacarmaq bu aiddir. Deməli, oldu düzgün cavab 1. 2 və 5 düzgün cavab Y variantıdır. 26-cı sualda müəyyən orbit üzrə fırlatmaq nəzərdə tutulur. Sketchup-la bağlı sualda deməli düzgün cavab olur B variantı. 27-ci sual deyir ki, verilmiş fraqmentə əsasən hansı nəticə çap olunar? Çap olunan nəticəni bilmək üçün 2 dənə siyahı verilib. A, B, C, D, E, F, K, L, M, N, P, Q. N bərabərdir 0. İndi K daxildir
Text 1'e. Sadece dövrlerin sayını bilmek için önem taşır yani bu siyahının elementleri. Dövr neçede de tekrarlanacak? Yani enin üzerine biri neçede ve gelecek? Enin başlangıç kıymeti 0 verir. Birinci adımda dövrlerin sayı 1, 2, 3, 4, 5, 6 tane olacak. Yani enin kıymeti olacak 6. 6 dəfə dövr eləyəcək. Cavab olacaq 6. İkinci dəfədə M. Neçə dəfə dövr eləyəcək? Yenə 6 dəfə dövr eləyəcək. Deməli, N-in buradakı qiyməti də olacaq. 6 üstə gəlinsin. Burada da 6 dəfə dövr eləmişdi. 6-nın üstünə 6 gələndə eləyəcək. 12. Düzgün cavab olacaq. A variantı. Sonra növbəti suala baxaq. Uyğunluğu müəyyən edin. Birincidə deyir caps lock, tab, delete, backspace. Abzas boşluğu düyməsi. Abzas boşluğu düyməsi tab düyməsidir 2. 2-yə A uyğundur. 2-yə A uyğun olan variant. 2 variant var mümkün olan. A ile D variantları. İndi birinciyə baxaq. Caps lock düyməsinə aid simvolun böyük hərflərin yazılışı 1-ə D, 2-yə A, sonra 3 delete düyməsi, sağdakı simvolu silir, düzdür. 4 backspace düyməsi, 4-ə C uyğun olmalıdır. Soldakı simvolun silinməsi. Deməli, 1-ə oldu D, 2-yə oldu A. 1'e D, 2'ye A. Burada düzgün cevap A variantı düzgün gelir ama sonucuda düzgünlük yoktu. Demek sualda sertlik var. Daha doğrusu sualın cevabında düzgün cevap yoktu. Dördüncü S olan variant da ancak S variantıdır. 3'e D verir o halda. O da sertdir. Çünkü 3 delik düğmesini silmek funksiyasını yerine getirir. Yani burada düzgün cevap yoktu. Yani ki cevap A variantı çıxır. Sonuca dikkat edememişim. Buna bağlı üzr istəyirəm. Sonra dünya üzrə birinci səviyyəli domen adlarının verilməsini ITN şirkəti təşkil edir. 29-cu sualda C variantı. 30-cu sualda aşağıdakıların hansı Excel proqramında elektron cədvəlin düsturu kimi düzgün yazılır? Elektron cədvəlin düsturu ola bilməsi üçün hər hansı bir ifadənin mütləq bərabərlik işarəsindən istifadə etmək lazımdır. Burada bərabərlik işarəsi yoxdur. Burada bərabərlik işarəsindən əvvəldə ifadə var. Burada üçündə bərabərlik işarəsi var. Daha sonrasına baxaq. Burada D ilə 4-ün arasından işarə qoyulub. Bu xana ünvanı ola bilməz ümumiyyətlə. Ona görə bu səhvdir. Burada da K ilə 9-un arasından işarə qoyulub. Bu da xana ünvanı ola bilməz. Ona görə düzgün cavab olur. C variantı. Yəni cavabımız olur C. Sonra alqoritm adlandırma olar. Alqoritm adlandırma olar burada Y variantının bankomatdan pulun götürülməsi təlimatını. Yəni addım-addım yerinə yetirilən əməliyyatlardır. Burada sadəcə alqoritmin tərifini yada salmaq lazımdır. Ki, tərifini deyəndə izahatını, alqoritmin dəqiq tərifi yoxdur. İzahatını yada salmaq lazımdır ki, alqoritm addım-addım yerinə yetirilən əməliyyatlar ardıcıllığıdır. Ona görə bu da Y variantında olacaq. Sonra 32-ci sual. 32-ci sualda da ilkin versiyasında səhvlik var idi. Sonradan düzəltmişəm. Sonradan kimlər işləyəcəksə hamısında düzdür. Amma ilk başta kimlər işləyibsə onlarda düzgün cavab yoxdur maalesef. Amma indi gəlin təhlil eləyək. X böyükdür 30'dan. X böyükdür 20'dən. Burada verib disyunksiya, burada verib konjunksiya. Və deyir ki, əməlin nəticəsi doğrudur. Əməlin nəticəsinin doğru olması üçün bütünlükdə bu mötərizənin içi yalan məntiqi nəticəsi də olmalıdır. Yalan məntiqi nəticəsi olması üçün isə iki tərəfdən biri ya bu tərəf ya da bu tərəf mütləq yalan məntiqi qiyməti almalıdır. İndi diqqətlə baxsaq 40 qiymətinin yerinə yazsaq 40 böyükdür 30'dan doğrudur. İki tərəfdən biri doğru olduğuna görə buranın ümumiyyətlə disyunksiyada iki tərəfdən biri doğrudursa nəticə doğru olduğuna görə bura doğrudur. O 40 ondan da böyükdür. Bura da doğrudur. Doğrunun konjunksiyası doğru.
İnkarı yalan olacaq. Deməli, şərtimiz ödənmir. A variantı olmaz. Eyni qayda ilə C variantı da ödənmir. D variantı da, Y variantı da. Niyə? Çünki yerinə qoyub yoxlasa, iki tərəfdən ən azından biri doğru olur. Çünki bura doğru olur mütləq. Bu 25-də də, 30-da da, 21-də də. Bircə dənə qiymət qalır, 10 qiyməti. Hansı ki, birinci tərəf yalan qiymət alır, ikinci tərəf doğru qiymət alır. Ona görə düzgün cavab olacaq B variantı. Təqdimatlarda adətən ilkin slayd adlanır title slaydı. Yəni ilkin slayd odur. Yerdə qalanlar digər slaydlar. C variantı. 34-cü sual deyir ki, mərtəbə sayəsində azalma üzrə nizamlanmışdır. Fən sayəsində riyaziyyat neçənci yazı olacaq? Mərtəbə sayəsində azalma üzrə nizamlama aparılıbsa, deməli 9 birinci yerdə durur bu, ikinci yerdə durur bu, üçüncü yerdə durur bu, dördüncü yerdə durur bu, beşinci yerdə durur bu. Sətir. İndi bizə nə istəyir? Fən sahəsində riyaziyyat. Riyaziyyat fənni neçənci sırada durur? İkinci sırada durur. Ona görə düzgün cavab olur B variantı. 35-ci sual. 35-ci sual da deyir ki, HTML-də hər hansı sətrin altından xətt çəkmək üçün istifadə olunan teqin ümumi formatını göstərin. Xətt çəkmək üçün U teqindən istifadə olunur. Bu teqin isə düzgün yazılış forması yalnız verilib Y variantında. Digər variantların heç birində ödənmir. Düzgün cavab olacaq Y variantı. 36-cı suala baxaq. 36-cı sualda deyib ki, bir işçi haqqında məlumat 5120 simvoldur. İdarədə işçilərin sayı 3072 nəfərdir. Bütün işçilərin məlumatlarını saxlayan faylı 60 faiz sıxlaşdırsaq, cari tutumu nə qədər olar? İndi bir işçi haqqında məlumat bu qədərdir. İdarədə işçilər bu qədər olduğuna görə sadəcə olaraq 5120-ni vuracağıq 3072-yə. Bu bizdə informasiyanın həcmini tapmağa imkan verəcək. Və daha sonra bunu 60% sıxlaşdırsa, informasiyanın həcmi 60% azalacaq. Yəni, qalacaq 40%. Bunu da vururam 40-a, bölürəm 100-ə. Çünki informasiyanın 40%-ni tapmaq tələb olunur. Burada bunu ilə bunu silərik. Bunu ilə də bunu silərik. Qalacaq 512 vurulsun 3072 vurulsun 4. İndi bizə cavabları megabaytla, gigabaytla və s. verib. Gəlin bunu çevirək. Çevirmə aparsaq 512 209-dur. 3072 3 vurulsun 210-dur. Bu da 202-dir 4. O da bərabər olacaq 3 üstündə 3 vuraq 2 üstündə 21-ə. Bu baytlandır. İndi kilobaytla tapası olsa üstündən 10 çıxacaq. Elə cavab yoxdur burada. Megabaytla da yazası olsa 3 vurulsun 2 qalacaq. Yəni 6 mega bayt. Düzgün cavab olacaq A variantı. 6 megabayt. 'Browserlərin funksiyası nədir? Browserlər HTML formatlı mətnləri adi formata çevirmək üçündür. Bax, indi hal-hazırda browserdən istifadə edirəm Google Chrome-la. Və bu HTML sənədidir əslində. HTML sənədini çevirir adi formata, biz bunu görürük. Yəni funksiyası bundan ibarətdir. 38-ci suala baxıram. 38-ci sualda deyir ki, rəng sayını 65536-dan 256-ya qədər azaltsaq, şəklin həcmi neçə dəfə azalar? Bunu tapmaq üçün rəng sayı bu qədərsə, rənglərin sayı 2 üstündə 16 ilə ifadə edirik.
216 renkten istifade olunursa, deməli hər rəngimiz 16 bitdir. İkincisinde 256'ya kadar indirdik. 256'ya kadar, 256 da 2 üstünde 8 değil. Yani her rengimiz 8 bitti. Şeklin ölçüleri değişilmediğine göre birinci halda 16 bit abonmalıydı, ikinci halda 8 bit. Demeli 16 8'den 2 defa büyük olduğuna göre informasyonun hacmi de, şeklin hacmi de 2 defa azalar. Düzgün cevap olar D variantı. Otuz sualda problemli sualıydı. Ne mənada problemli sualıydı? Burada bu söz düşmemişti aslında, niye bilmirəm. Yani nəzərdə tutulan o idi ki, sualda saat-saat sözünü minimal simvolla əlifbada kodlaşdırdıqda her simvol yaddaşda ne kadar yer tutacak. Dikkatle baksak, burada müxtəlif olan simvollar S, A, T ve Z'dir. 4 tane müxtəlif simvol var. 4 müxtəlif simvolun kodlaşdırılması için neçə bit tələb olunur desək, bu 2 üstünde 2 eləyir, yəni 2 bit tələb olunur. Yəni, saat-saat sözünü minimal simvolla əlifbada kodlaşdırsaq, yaddaşda hər simvolumuz 2 bit yer tutar. Yəni, düzgün cavab olar A variantı. 40-cı suala baxaq. 40-cı sualda deyir ki, printer 1 saniyədə 2 kilobayt informasiya çap edir. Eğer her bir sayfa 32 sətirdən ve her sətir isə 64 simvoldan ibarət olarsa, printer 1 dəqiqəyə neçə sayfa çap edər? Bunu tapmaq üçün 1 saniyədə printer 2 kilobayt çap edə bilirsə, 32 sətirdən her sətirdə 64 simvoldan ibarət olarsa. İndi 32'ni vurarız 64'e. Bunu da vurarız x'a. Bilmirik neçə sayfadır mətnimiz. Ama bilirik ki, onu 1 dəqiqəyə çap ediblər ve elə bir printerle çap ediblər ki, 1 saniyədə 1 kilobayt çap edirdi həmin printer. 1 dəqiqəmiz 60 saniye olduğuna göre 60'ı 1'e vurarız. İnformasiyanın miqdarı əslində 60 kilobayt imişimiz bizdə. İndi buradan x'i tapmaq üçün x bərabərdir 60 kilobaytı 32 bura 64'dən eləmək lazımdır. Bölmək lazımdır. Onda 60 vurulsun 1024 bayta çevirirəm onu. Bölürəm 32 vurulsun 64'ə. E. 32, 64, yani 1024 ixtisar edirsək qalar burada 2. 60 ile de 2'ni ixtisar edirsək qalacaq 30. Düzgün cevap olur 30. Yani 30 sayfadır mətnimiz. Cevap olur C variantı. Bununla da sınavımız başa çatır. Ve sınavın indiye kadar ki neticelerine bakarız ve yeni sınav bugün akşam yüklenecek. Yeni paylaşacağım, növbəti sınavı paylaşacağım ve siz bu videoya baktığınız müddətdə artık yeni sınavda paylaşılmış olacak, üçüncü sınav imtihanı ve qəbula qədər her güne bir sınav ve onun izahı olacak. Sabah inşallah növbəti videonu bölüşeceğim sizlerle. Videonu beğenmekle, paylaşmakla dəstək ola bilirsiniz. Ve paylaşın ki, diğer həmçinin sınavı da paylaşın ki, bütün müəllimlərə çatsın, hamı faydalansın. Çünkü imtihan az bir müddət qalıb, hamı da həyəcan var. Ve sonda bütün müəllimlərə uğurlar arzulayıram. İmtaha nəticələriniz ürəyinizcə olsun. İnşallah istədiyiniz yerdə çalışmaq nəsib olsun. Və söz verdiyim kimi sonda imtahan nəticələrinə də baxaq.
Yani hansı ki bu sınav imtihanında iştirak edirlər bu saata qədər onların nəticələri ilə tanış olaq. 96 nəfər hazırda iştirak edib bu dəqiqəyə qədər, videonu çəkdiyim dəqiqəyə qədər. Nəticələrinə də baxarıq. Ən çox səhv cavab verilən sual 18-ci sualdır. 19-cu sualdır. Problemli suallardan biridir. Görürsünüz burada. Bu suallara ən belə deyək, tez-tez buraxılan, səhv buraxılan suallardır. Və ən çox səhv buraxılan sual 19-cu sualdır. 19-cu suala bir də geri dönüb baxarıq. Və nəticələr hazırda ən yüksək nəticə yeri gəlmişin orada səhv sualları da nəzərə alsaq göstərilən nəticələr bunlardır. Ən yüksək nəticə 36 düz var hələ ki. İndi işləyənlər var, ona görə yəqin ki nəticələrdə dəyişiklik olacaq. Sonda bir də 19-cu suala baxaq ki, ən çox səhv cavab verilən sualdır. Aha, 19-cu sual Python-dan bağlı olan sualdır və əksər hallarda səhv cavab verilib bu suala. Və məncə izahat verdim artıq bu suala. Yəni sırf nəzəriyyə ilə bağlı olan bir sualdır. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti sınaqda görüşənə qədər. Sağ olun.